Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabratda, Zabatın tam mərkəzində, bu soyuqlu, küləkli havada bir anda 8 sot torpağın içində yerləşən bir otaqlı yaşayışımı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, evimizin qiyməti 47.000 manatdır. Sənəti bələdiyyədir. Real alıcılar razılaşma evi tərəfindən olacaq. Kim varsa Allah xeyir versin. Buyurun evimizlə tanış olun. O çəkəcək.